Hiçbir milletvekili bütün istediklerine nail olabilmez. Ne olur hep? Hara gidi bizim ahırımız? Tanrı namı şah pulu istiyor. Bir devletten her şeyi istediğin vakit alabilmezsin. İşe pensiyel sumasından. 30 lirik bir devletten Amerika Alman istiyor. Ağır Abbas şahsiyeti. Milletin vekili olabilir mi? Kitabı okumayan adam sevebilir. Arvadın koyup kaçan kişiden danış. O reyt kazanır. O bizi ne veririk? Cemiyet onu yer. Atamın oğluyam. Menevi cahitsen Mehmet Araz'ın oğluyam. Çünkü özümün tayımı tapmışam. Hamıya deyirəm ki, kohum əqrəbə ne evlənməsinler. Benim dadım biraz pis çıkmıştı. Cavan vaxt. Biraz ne derdi? Kızlarla, zadlarla. Benim adım oğlumun adından büyüktü. Benim adım Aqil Abbas. Hər vaxtınız xeyir, Mirin Dibçəyinə baxırsınız. Bu da peki qonağım yenə də xalqdan biri, millət vəkili, yazıcı. Deyərdim ki, siyasət və ədəbiyyatın tam mərkəzində, ya da belə deyək, siyasətin Ramiz Rövşəni hesab edirəm, mən Aqil Abbası. Bəli, qonağımız az əvvəl dediyim kimi deputat Aqil Abbasdır. Biz ondan hər mövzudan danışmağa çalışacağıq. Sosial məsələlər, yeri gələndə millət vəkilliyinin özünün məsuliyyəti, hətta idmana qədər yönələcəyik. Çünki Aqil Abbas mənə görə universal bir şəxsdir. Və çalışacağıq, universal müsahibəmiz olsun. Hələlik isə keçir onun əhval ruhiyyəsinə. Aqil müəllim, necəsiz? Sağ olun, icazə verin bir söz deyim. Buyurun, buyurun. Bir dəfə Qədir Rüstəmovu müsahibəsinə qulaq asırdım. Qış idi. Dedilər ki, Qədir, niyə təzə mahnıları yazdırmırsan? Deyir, çağırmışdılar. Hər yer qar, qış, soyuq. Mən də dedim ki, belə soyuğun altında hava soyuq, studiya soyuq, mikrofon soyuq, özüm soyuq, boğazım soyuq, səsim soyuq. Bir belə soyuqluqla müsahibə mahnı oxuma olar, o alınmaz, millətə də xoş gəlməz. İndi bu səs küydə, bu yağışda, bu soyuqda, bu suyun içində bir saat tıxaçda qalmaqla gəlmişim, nətər alınacaq müsahibə, onu da bilmirəm. Niyə alınmır ki? Əsas odur ki, səsiniz soyuq deyil, ürəyiniz soyuq deyil, ruhunuz soyuq deyil, müsahibə soyuq deyil, qalanı düzənən şeylərdir. İnşallah. İnşallah. Aqil müəllim, məndə əməlli başlı qəşən suallar var. Çox qəşən suallar var. Mən istəyirəm onları elə yavaş-yavaş başlayım. İnşallah ki, hamısına tam rahat cavab verə bilərsiniz. Bax, 18 ildir ki, deputatsınız da. Bəli. Bəs bu illər ərzində sizcə Aqil Abbas imzası, Aqil Abbas şəxsiyyəti millətin vəkili ola bilibmi? Mənim fikrimcə olmuşam. Çünki millətin dediklərinə, millətin mənə qarşımda qoyduğu problemləri parlamentə qaldırmışam və həm də mətbuatda qaldırmışam, deyək ki. Və millətin Qarabağda məni sevirlər. Çünki onların həmşə yanında olmuşam. Bütün Qarabağ bu, həmşə yanlarında olmuşam. Problemlərini çözmüşam. Millət vəkili qanun qəbul edən bir parlament qanun qəbul edən bir təşkilatdır. Millət vəkili deyəm ki, yol çəkəcək, qat çəkdirəcək, su çəkdirəcək, vertolot yendirəcək, aeroport çəkdirəcək bir adam deyil. Amma müəyyən yerlərdə gücümdən istifadə edib, dostlarımın gücündən istifadə edib, o müəyyən problemləri kətlərdə, yəni hardan seçilmişəm o dairələrdə, hətta seçilmədiyim dairələrdə də yerinə yetirməyə çalışmışam. İndi az çox mənim kim olduğumu, yəni necə millətvəkili olduğumu Qarabağda gedib özünə soruşsalar bilərlər. İnşallah. Hı. Bax, bu məsələnin bir tərəfi millətin vəkili. Bir də ümumi götürəndə, bu 18 il ərzində istədiklərinizə nail olmusunuz mu? Öz istədiklərinizə. Yox, qətiyyən öz istədiyimə nail olmamışam. Yəni istədiklərim başqa şeylər ola bilər. Millət vəkili kimi deyirsən, yoxsa? Hər iki anlamda. Çünki 18 il həm də burada yazıçı kimi nail olmuşam. Yazıçı kimi istədiklərimə nail olmuşam. Amma millət vəkili kimi təbii ki, heç bir millət vəkili bütün istədiklərinə nail ola bilməz. Məsələn, nələr qalıb? Məsələn, elə şeylər var ki, indi mən siyasətdə çox girişmək istəmirəm. Məsələn, cəmaatın dediklərini deyir, elə mi? Amma o da var ki, tutalım, hamı uşaq pulu istəyir. Amma
dövlət qanun qəbul edir, sosial müavinət qəbul edir. Məsələn, naqil abası uşaq pulu lazım deyil aldığı maaşa görə. Ya kiməsə. O maaşa görə ona uşaq pulu verilmir. Hamı tələb edir. Və bu məsələ gələ qaldırılır. Amma bir şey fikirləşmirlər ki, millət 30 illik müharibədə yaşayan, 20 min kilometr ərazisi darmadağın olan şəhər və kənd, 9-dən çox kəndi dağılan, 14-15 şəhəri dağılmış bir dövlətdən hər şey istədiyin vaxt ala bilməzsən. İndi də qayıdış başlayıb. Fikirləşin, bir 20 illik qayıdış planı var. Yəni bu güclü iqtisadiyyat yaranıb. Amma bu güclü iqtisadiyyatı biz nəyə söylemişik? Fikirləşin də, məsələn, 1 milyon qaçqın. Bunun yeməyi, içməyi, yemək pulu, çörək pulu, bu işıq pulu, su pulu hamısını dövlət ödəyir. Həm də bunlar işsizlik maaşı alırlar. İndi ləğv olunub deyəsən, işsizlik. Yəni o 17 il, 18 il işləməyiblər, amma həmən maaşı alıblar. Dövlət bunu hardan çatdıra bilər? Deyirsə, ona bir neçə il gözləmək lazım. Gözləmək lazım, hər bir şey gözləmək. Əgər biz qələbəmizi 30 il gözləmiş isə, bu belə şeylərdə 5-6 il gözləyə bilərik də. Pensiya məsələsində də belədir, yəni? Yaşlılığa görə. Pensiya nətərdir ki? Çünki pensiya yaşının artırılması məsələsi də var. Yox, pensiya yaşı əvvəla dünyanın hər yerində belədir. 65 yaşdır dünyanın hər yerində. Qadınlar üçün azıdır, indi bizdə də yavaş-yavaş qalxıb, indi əsən 64 olub. Gələn ilə 65 olacaq, yəni olacaq. Bəli, hissəyiz. Yəni, dünyanın bütün dövlətlərində olan şeydir. Və öz də sizə bir söz deyim, heç əs pensiyə çıxmaq istəmir. Məsələn, mənə dəfələrlə müraciət olunub ki, yaş 65 keçib, pensiyə çıxardıblar. Xaric edirlər ki, biz pensiyə çıxardıb. Mən zəng edib nazirlikdən xaric edirəm, filan edirəm ki, ona 1 il, 2 ildə, 3 ildə, hətta 5 ildə möhlət alıram. İnsanlar çıxmaq istəyir, evində oturmaq istəyir. Durduq yerə bir səbəb olmalıdır. Pensiya qanı eləmir, yoxsa işdən ayrılmaq istəyir? Yəqin pensiyada qanı, həm işdən də ayrılmaq istəyir. İnsan pensiya çıxanda evində oturan tez qocalır. Təmbəlləşir. Belə. İndi ona görə də adamla pensiya çıxmaq istəyir. Məsələn, müəllim ən yaxşı vaxtında, müdür ifadında 65 yaşında niyə pensiya çıxmalıdır ki? Var olursa. Ya... Həkim ən vaxtı, ən gözəl vaxtı, niyə pensiyə? Cərrahları demirəm, cərrahlar ola bilər ki, 65-dən sonra əlləri sözünə baxmaz. Əsmə ola bilər. Amma o bir xəstəyirlər, yəni deyirəm ki, çıxmaq istəmirlər. Ona görə də möhlət verirlər 1 il, 2 il və s. Aydındır, Aqil bəy, bax, belə bir sual verəm. Hazırda ümumiyyətlə cəmiyyətimizin mənəvi durumu, mənəvi mənzərəsi, sosial, mənəvi durumu. Sizi qanı edirmi? Yəni, mənzərəni görəndə. Yox, əvvəl. Xoşal olursunuz. Təbii, bu Qarabağ müharibəsi ilə bağlı bir məsələ deyil. Sırf ölkənin mənəvi sosial durumu. Gənclərin, yaşlıların, düşüncə tərzi, milli mental məsələlər. Ümumən bu mənzərə sizi qanı edirmi? Yox, qanı eləmir təbii ki. Problemlər var. Gənclərin də problemi çoxdur. Məsələn, sən gəçsən, sənin də nə qədər. Evlisən, bilmirəm, yoxdur. Görsən evlən, çünki problemlər olduğuna görə evlənə bilmirsən. Yəqin evin yoxdur, maaşın səni qanı eləmir. Müəyyən problemlər var. O deyəsən, yenə müharibəyə qayıtın. Təbii ki, o da oradan gələn bir şeydir. 30 illik bir dövlətdən, 30 illik bir dövlətdən Amerika-Almaniya istəyirik. Bir dəfə başnazir hesabat verirdi Milli Məclisdə. Qarşısına o qədər suallar qoydular ki, o qədər şey istədilər ki, büdcə ilə bağlı. Onda mən bizə kəlmə söz dedim. Dedim, mən qarşınıza çıxış eləyən dostlar, Almaniyanın ya Norveçin başnaziri deyil, Azərbaycanın başnaziridir. Biraz fikirləşin. Reallıqla hesablaşın. Reallıqla hesablaşın. İndi müəyyən, amma gənclərin mənəvi vəziyyəti xoş gəlmir mənə. Məsələn odur ki, televiziyalarımız çoruluyor, birinci gəncləri. Mətbuatımız çoruluyor, sosial şəbəkələr çoruluyor. Və gənclərdə bir inamsızlıq yaradır, nə yaradır. Xüsusən özəl televizorlardakı müəyyən verilişlər həqiqətən xoşa gələn verilişlər. Bəzən olur izləyicilər. Amma istedadı gənclər var, o deyil. Yazıçılarımız var, bəstəkarlarımız var, rejissorlarımız var. Yaxşı var, azdır. Amma bilirsiniz, fərqləri hesablamalı deyilik də. Keçmişdə bir komsomol komitəsi vardı, yəni Respublika üzrə. Gəncləri birləşdirmişdi bir yerdə. Bir qələt eləyə bilirdilər. Amma
İndi 20-30 gənclər təşkilatı var. Hər partiyanın bir işi yoxdur. Hər partiyanın öz gənci. Bəli, ortada bir iş yoxdur. İndi son zaman o könüllülər yaradıblar. O biraz daha çox yarayır. Həm də onların gələcəkdə perspektivləri, iş yerləri falanlar var. Amma gənclər təşkilatları, bir belə gənclər təşkilatı olmaz. Gənclərin həyata baxış bucağı da çox fərqlidir. Fəlsəfi cəhətdən də əməlli başlı bir degradasiya var sanki. Yox, fəlsəfi, gənclər fəlsəfə verə bilmiş onu fəlsəfi cəhətdən. Kimə baxırsan deyir mən apatistəm, kimə baxırsan deyir mən apolitikəm. Yəni heç bir fəlsəfi görüşüm yoxdur, dinim yoxdur, heç fəlsəfəni bilmir, heç çoxu kitab oxumur. Ömür verişdəydim, onu kəsdilər o yerin. Biz kəsməliyik, siz rahat yox, deyirəm, verişdəydim, bir 50 adam vardı studiyada. Dedim, axırıncı kitabı kim oxuyur desin. Kim axırıncı hansı kitabı oxuyur desin. Məlum oldu ki, heç bir oxumuyor. Kitab oxumayan adam, kitab oxumayan adam necə gələcəyini hesablaya bilər, necə nəyə hiss edə bilər, hətta sevə bilməz. Səmimi deyirəm, kitabı oxumayan adam sevə bilməz, sevgisi də ola bilməz. Bu mənada, yəni kitab oxumalıdırlar. Bədii kitablar deyirsiniz də, bədii. Bədii olsun, elmi olsun, kitab oxusun da kitab. Ən azından qabağın kitab. Bir kitab oxusun da. Görsən, oxumurlar. Vaxt vardı ki, məsələn, Şopenhauerin kitabını mən 350 manat almışdım. İndi 20 manata mağazada var, kitab mağazalarında. Alan yoxdur. Yani Türkçədə var, bizim yani de var. Ya Nietzsche'nin kitabı olsun, ya Freud'in kitabı olsun. Onda şəkil çəkmək üçün alırlar. Selfie ilə paylaşırlar. Yox, deyirəm, heç alan da yoxdur, qalıb orada. Amma biz vaxtıyla 300-350 manat alırdı o kitabları. Tapılmırdı, Qarabazardan alırdı, qadağan idi Sovet hükuməti vaxtı. Amma tapırdı, oxurdu, özə, alan adam özü söz almırdı. Bir 200-300 adama verirdi ki, oxumaq üçün. Oxuyun da bu kitabları. Deyirsiniz, o kitabları oxumadıqlarına, yaxud da ciddiyə almadıqlarına görə bu dəqiqə ailə dəyərləri aşınır və yaxud da, nə bilim, mənəvi dəyərlər, mental anlayışlar, bilirsiniz, onunla bağlı bir şeydir. Baxırlar filmlərə, insanları qınamıran, nəm dünya, baxırlar nəm hansısa seriallara, orada dünya başqa cür təsvir olunur. Və onlar da dünyada deyillər. Ona görə də ona o dünyanı qurmaq istəyəndə də qura bilmirlər. Nəticədə deqradasiya desinlər. Ondan o. Bəs bu medianın buradakı rolu sizcə nə qədərdir? Ən böyük rol medianındır. Təəssüf ki, o vəzifəsini yerinə yetirə bilmir. Xüsusən televiziyalarında qəzet, jurnal ya sayt onu ödəyə bilməz. Çünki konkret kontentlərdən yola çıxıb bunu aydınlaşdıra bilərikmi? Problem nədir o verilişlərdə, televiziyalarda? Necə aradan qaldırmaq olar? Bir millət vəkili, həm də ağsaqqal. Bilirsiniz, deyək ki, Azərbaycanda bir dövlət kanalları var. İctimai kanaldır əslində, dövlət kanalıdır. Yəni bizim olsun da. Sonra 2-3 xəbər kanalı var. Deyək, Real TV-dir, Baku TV-dir, ARB24 kanalları var. Var. Ciddi yəni şeylər. Qalan özəl kanallarda, özəl kanallarda dolanmaq üçün, çünki onlara pul ayrılmır. Onlar pulu reklamdan qazanırlar. O reklama da nə gedir? Onların yüngül verilişləri. Yəni, o sizin dediyiniz kimi bizə lazım olmayan, bizim müəyyən bayağı verilişləri gedir ki, məcburdur ona. Ya buna dövlət də onlara pul ayırmalıdır. Çünki tutalım, bir yağçını çağır, hansı bir özəl kanala çəkmək istəmirəm, bir saat Quran ayəsi oxusun orada. Reyting olmayacaq, heç kəs ona reklam verməyəcək. Amma bir manısı çağır, ya kimi çağır, ya bir meyxananı çağır, musiq çağır və onun geyimindən, kecimindən danış və nələrdən danış və biraz da ayrı şeylər qat, ya ərindən boşanan arvaddan, arvadın qoyub qaçan kişidən danış, o reyting qazanır. O da televizyon. Hamı da baxır, əməlli başda baxır. Baxırlar, çox. Cəmiyyətin tələbatı var buna. Cəmiyyətin tələbatı yoxdur, biz onu onları cəmiyyət, biz nə veririk, cəmiyyət onu yeyir. Biz onları öyrətdirmişik. Biz nə veririk, biz nə veririk, cəmiyyət onu yeyir. Burada xaricin də təsiri var. Pul buraxır ki, sən deməli, belə verilişləri ver, ailə dəyərlərini məhv eləyən verilişləri ver. Filan verilişləri ver, çox şey danışmaq istəyir. Qlobal gücləri. Pul ödürlər ona. Açıq aşkar. Nail olurlar sizcə? Olurlar ki, televiziyalarımız bugünlədir də. Təəssüf. Bax, başqa bir mövzu keçmək istəyirəm. Oradan da mövzular çünki şaxilənir. Hazırda bilirsiniz ki, Prezident İlham Əliyevin sərəncamı ilə fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçimi keçiriləcək. Və ümumiyyətlə, sizcə
bu növbədən kənar seçkinin səbəbi nədir? Yəni, nə baş? Mən bir söz deyim, bu müzakirə eləmək istəmirəm. Əvvəla möhtərəm prezident deyir ki, mən nə vaxt etməyi və deməyi bilirəm. İndi belə məsləhət görüb ki, növbədən kənar prezident seçkiləri keçirilsin. İndi dünyadakı vəziyyətə baxır, ölkədəki vəziyyətə baxır, qonşularımızın vəziyyətinə baxır, Ermənistanla olan vəziyyətlərə baxır. Ona görə növbədən kənar prezident seçkiləri keçirilir. Yəni, mən onu tam dəqiqliklə deyə bilmərim və prezidentin sərəncamı müzakirə olunmur mənim fikrim. Bəs birdən seçkilərdən sonra parlament seçkiləri də böyük ehtimal keçirilər? Yəni, keçirilsə... Ola bilər indi. Yenə də namizədinizi verə bilərsiniz mi? Ola bilər. Xalq istəsə verərəm də. Biz namizədik, belə bir gedim dövlət imtihanı vermək deyil ki, arasan. Xalq istəsə, Qarabağ xalq istəsə, cəmaati istəsə, desələ, gəl namizədini verərəm. Seçilərəm, seçilmərəm, bu artıq məndə nasıl deyil. Siz istəyərsiniz namizədliyi vermək? İstəyərəm, təbii ki. Təbii ki, istəyərəm. Yəqin ki, bayaq demişdiniz, bəzi istəyirlərinizə tam keçirəm. Təbii ki, istəyərəm, yəni. Bax, bu suallardan nəhayət yavaş-baş keçirəm cəmiyyətin o üzdə görülən insanlarına. Nəyə görə, bax, bizim TV-lərdə, nə bilim, saytlarda, ümumiyyətlə də, yəni, üzdə olan telemekanda, media məkanında nümunə hesab eləyə biləcəklərimiz qalır bir kənara, amma heç bir örnəyi olmayan, heç bir mənada bizə marifləndirici təsir eləməyən, heç bir rolu olmayan, da müsbət heç bir rolu olmayan insanlar çıxıb bizə ağıl verirlər, baş bilənliyə eləyirlər. Və biz də onları ciddi formada tanıdırıq və yaxud da TikTokda, sosial platformalarda onların ardınca gedirik. Nəyə görə? Yəni, bu nə meyildir biz baş bilənləri qoyub baş bilməyənlərin dalınca gedirik? Mən dedim, bu bizim meylimiz deyil, xalqın meylidir. Onu bizə sırıyıblar, deyirsiniz. Onları bizə sırıyıblar. Birini iki dəfə çıxardırlar televizora, politolog, heç bilmir politologiya nədir. Ya biri çıxıb, üç dəfə ailəsi dəyişib, çıxıb ailə dəyərlərindən danışır. Belə şeylər, onu bizə yedirdiblər, dedim, qıraqdan. Biz də yemişik. İndi mübarizə aparırıq, amma xeyri yoxdur. Çünki gecikmişik. Gecikmişik. Ona görə. Özəl təhsilə bizə də öyle, elə Türkiyə televiziyasında da belədir. Rusiya televiziyasında da belədir. Yəni, baxın kanallara, belə şeylər çoxdur. Bax, indi yavaş-yavaş gəlirəm ədəbiyyat məsələlərinə. Siz həm də yazışısınız. Həm də yox, mən yazışıyam. Əsasən də, yəni, əsasən yazışı. Düzdür, indi sizin millət vəkili olaraq da bir imişiniz var, amma sizə görə əsas olaraq Aqil Abbas yazışıdır. Dolu əsərini yazmışdınız, ona filmdə çəkildi. Ümumiyyətlə, o filmlə məmnun qaldınız mı? Təbii ki, qaldım. Bəyəndiniz. Qaldım. Elxan Cəfərov gözəl bir film. Mən onun senarisini yazmışam. Elxan Cəfərov da gözəl bir film çəkir. Özü də hamı doludan danışır. Bəli, bəli. Mənim ondan da güclü əsərlərim var. Aha, məsələn, buyuraq. Məsələn, Sadrıda Üzeyir Hacıbəyov da ola bilməz. Adı bir romandır. Üzeyir Hacıbəyov da ola bilməz. Qaçqın həyatını. Çadırda Üzeyir Hacıbəyov da ola bilməz. Batman Qılınç romanı yazmışam. Yəni, 50 ilmi, 45 il bundan qabaq. Qarabağ tarixini yazmışam və büyünkü günləri görüb yazmışam. Bəs Aqil Abbas özünü Məmməd Araz'ın varisi hesab edir mi? Yox, Məmməd Araz'ın varisi mən ola bilmərəm birinci. Mənəvi cəhətdən, yox da qələm adamı olaraq. Qələm adamı olaraq, hə, mən Atatürk'ün bir sözü var, deyir, mənim kəmiklərimin sahibi atamdırsa, amma ruhumun, nəvim hamısı ziyə yoxdur. Təbii ki, mən atamın oğluyam, kəmiklərim cəhətsən. Amma mənəvi cəhətsən, Məmməd Araz'ın oğluyam. Yəni, Məmməd Araz'dan çox şey öyrənmişəm. Hələ öyrənirəm də. Yəni, Məmməd Araz elə bir kitabdır ki, oxuduqca qutarmaz. Allah rəhmət eləsin. Bəs belə bir sual da verəm. O vaxtı belə bir söz demişdiniz, deyəsən, təxminə yadımır alıb. Bu, Səməd Vurğunun nəvələri, demişdiniz ki, Səməd Vurğunun nəvələri. Bəli, o söhbət. Səməd Vurğunun nəvəsinin biri... Demişsə demişsiniz ki, bəs mən də ona görə. Hə, yox, deyirəm, biri bizlə... Siz vaxtsız səfər vaxtı danışa. Biri bizlə oxuyurdu, aşağı kursda oxuyurdu. Belə keçəndə hamı deyirdi, Səməd Vurğunun nəvəsidir, belə keçəndə hamı deyirdi, Səməd Vurğunun nəvəsidir. Mən də qibdə eləyirdim. Ki, Səməd Vurğunun nəvəsi keçdi, belə keçdi, elə keçdi. Tali elə gətirdi ki, mənim də balalarıma Məmməd Araz'ın nəvəsi keçdi, Məmməd Araz'ın nəvəsi, Məmməd Araz'ın nəvəsi. Bax, çox xoşdur.
Çok hoşdur. Bəs inanırsınız mı inşallah gələcəkdə sizin de nəvələrinizdə o ağlabasın nəvələridir, ağlabasın nəvələri deyiləcək? Yəqin ki deyiləcək, amma hər halda Məmməd Araz'ın törəmələri deyəcəklər. Yenə də Məmməd Araz'ın onun altından çıkmak mümkün değil. Onun kölgəsindən çıkmak mümkün değil. Bir dəfə İradə Tuncay, Həyətullahçınız açıqlama vermişdi. Səhvləmsə Lentazı açıqlamasında qeyd eləmişdi ki, Məmməd Araz öz məşhurluğunu və öz imzasının ağırlığını cəmiyyətdə dili ilə o qədər də yaymağa meyilli deyildi. Sadəcə işini görürdü, amma Aqil Abbas eyni zamanda öz ağırlığını da, çəkisini də ortaya qoyur deyə onun məşhurluq ehtimalı daha da çoxdur və daha da artacaq. Yok, təbii ki, Məmməd Arazdan məşhur olmaq mümkün deyil. Amma təbii ki, mən televiziyalarda çıxış edirəm, görüşlərdə oluram falan. Hər gün bir köşe yazısı yazıram mətbuatda. Bu məni biraz məşhurlaşdırır. Çox məşhurlaşdırır məni. Bir zarafat edeyim. Bir dəfə İsmailliyik ailəmdən. Orada bir körpü var belə, asma körpü. Orada durub baxırıq. Bir avtobus adam töküldü. Hamısı kadınlar və uşaqlardı. Bir obisinə deyir ki, uy, uy, bu şeydi, Falmiyetidir. Aha. Beni Falmiyeti yoksa, Falmiyetidir. Ben de gülüm dedim, böyle Falmiyeti ama 10 yıl evvel ölmüşüm. Yani yani bu da var ama bu adam da var ki, görürsen kimsede kesende salam verirler. Hatta Türkiye'de bir dostum var, yazısı Yağub Ömeroğlu. Ondan biz gelip Azerbaycan'ı gezirdik. Dedi, bak tam salam verir, buradan otur, oradan otur. Kətlər rayonları gəzirdik şəhərdə də. Dedi, bu səni yormur mu? Dedim, yorur ama ləzzət edir. Yorulmaqdan ləzzət olursun. Ya, bilirsən, mənim həmişə bir sözüm var. Mən nəyim var bu xalqa yazısı kimi falan, bu xalqın yolunda vermişəm də xalq üçün. Amma mən də istəyirəm ki, xalq məni küçədə görəndə heç nə istəmirəm ki onlardan. Mənə salam versin. Bax, indi qayıdaq bir başqa məsələyə. Mən də mövzuları bir-birinə əlaqəsiz formada gətirib keçirdirəm. Sual belədir ki, siz indi sevib evlənmişsiniz ümumiyyətlə. Bəli. Onun sevmədiyi adamla evlənə bilər. O qədər var ki bizdə elə ailələr. Onlar ayrılır sonra. Bəli. Amma biz 44 ildir bir yerdəyik. Maşallah, 44 il. Göz dəyməz. Maşallah. Ona görə dedim, hər ehtimalı. Zarafat edin. Zarafat edin. Sadəcə olaraq mənim bir şey maraqlıdır. Yəni sizə görə sevgi nədir? Çünki yazıçısınız eyni zamanda. Eyni zamanda dedim, çox üzr istəyirəm. Əsasən yazıçısınız və ona görə mənim maraqlıdır. Bir qələm adamına görə, sevgi nədir? Eşq nədir? Necə bir şeydir? Ailə modeli necə olmalıdır ümumiyyətlə? Azərbaycandakı ailə modeli sizi qanə eləyirmi? Düzgündürmü? Bunlara bir yüngül var. Məni qanə eləyir Azərbaycandakı modelləri, amma qane eləməyən də var. Dedim ki, o televiziyalarda gördüklərimiz, yəni 10 milyon adamın içindən 5 dənə adam tapa bilərsən ki, arvadı onu qoyub qaçsın. Onu yəni televiziyaya satmaq lazım deyil. Ayrı-ayrı fərdlərdir bunlar. Və orada da heç bir deyək ki, maarifləndirici bir söz demirsən. Bu var. Amma belədir ki, sevib belə evlənmişəm. Çünki özümün tayımı tapmışam. Düzdür, məni anam Ağdamlılarla qohum olmaq istəyirdi. Ağdamla qız axtarırdı mənə, tapırdı da. Mən istəmirdim. Mən gəldim bəxtimə, çıxdı, sevdim və sonra da evləndim. Yəni, siz nə dər? Belə qohumə qərəbə ilə evlənmək istəmirdim. Gərək, ümumiyyətcə, hamıya deyirəm ki, qohumə qərəbə ilə evlənməsinlər. Çünki onda övladlarında çatışmazlıq olur, tibbi cəhcə filanla. Yəni, bunu deyirəm. Ona görə də gəldim, universitetdə qutarmışdım, amma biraz davakarıdım, gəlirdim fakültədə bir dalaşardım, səs-küy salardım. Onda jurnalistika fakültəsində xanımı gördüm və biləndə ki, də, həm də Məmməd Arazın qızıdır. Bir, yani belə bir münasibət yarandı. Və birinci dəfə görüşəndə də bilirsiniz nə dedim? Nə dediniz? Bir dost, ondan oxuyan bir dostum vardı. Bu gəldi evlərinin altına zəng elədi ki, bəs Abbasov deyirdim. Abbasov sənə sözü var. Düşdü aşağı, 11-ci mərtəbədə olurlar. Düşdü aşağı, o dəqiqə dostuma dedim ki, üçüncü artıq deyil, sən gedə bilərsin. Bircə kəlmə söz dedim. Dedim, mən istəmirəm ki, sənin arxanca gəlim, gözlüyüm haradasa, sənin arxanca gedim. Ya səndən küsədə gedim. Deyəcəklər, Məmməd Arazın qızın
sənin adına söz çıxardılar ki, Məhməd Arazın qızıdır. Mənim də adım biraz pis çıxmışdı cavan vaxt. Bəs belə. Biraz nə dərdə pis çıxmışdı da, yəni qoçu kimi. Yox, qoçuluq da vardı, həm də qızlarla, zadlarla. Dedim deyə atayın adına söz gəlməməsi üçün get fikirləş. Razısansa 2 günə, 3 günə mən atamızı elçi göndərim. Mən istəmirəm sənlə biz yəni o cür görüşmək. Sevgililik dönəmi olmasın da birbaşa evlənək. O sevirdim mən onu. Yox, sevgililik dönəmi var. Ehtiyac yoxdur. Yəni birbaşa elçiləri göndərim. Gəlin, Çınar'a gedək, hara gedək. Nişanlı olmuyor, olmuyor. Sözü arada bir şey olmuyor. Gedək, kimsə desin ki, Məhməd Arazın qızı Aqil Abbasla gəzir. Yəni mən o şeyi gözləmişdim. Bu mənada elə də aləmizdə Allah'a şükür xoşbəxtdir. İki oğlumuz var, 4 nəvəmiz var. Çəpişlər deyirəm nəvələrimə. Maşallah. Dördü də qızdır. İnşallah daha oğlu bu da olur. İndi yan deyirəm ki, sevgi nədir sualının amma cavabını tam ala bilmədim. Sevgi bilirsən nədir? Bax televiziya falan müəyyən dalğa buraxır. Məsələn tutursan 103 FM, 104 FM onu qəbul edirsən. Aha, sevgi də elə deyirsiniz. İnsanlar da bir-birinə elə dalğa buraxır. O dalga gidip hemen nöqtəyə çatırsa, o dalga ilə o qəbul edirsə, arada bir elektrikləşmə, bir yaranır, yaranır və sevgi yaranır. Məsələn, bunu bu ayrı cür deyə bilmərəm. İkincisi də ki, bayaq dedim, sevgi kitabdan gəlir, dastanlardan gəlir. Bir adam Leyli Məcnun oxumuyor, sənətə sevə bilər. Heç inanmıram. Heç mümkün deyil. Oxumamışamsa sevə bilmərəm. Leylim, olsun Əsli Kərəm, olsun nə bilim, ayrı bir dastan. Bunlardan hər hansı birini ya tanış deyilsin. Ya bir nağıl, ya bir... Çünki kitab, ya Stefan Sveyq'i oxumamışsansa, laf deyək, Salam Qədirzadəni oxumamışsansa, biraz özümüzdən danışıraq. Yəni oxumamışsansa, yəni müəyyən yazsa, nədir, Anar'ın o əsərini 5 mərtəbənin 6-cı mərtəbəsini oxumamışsansa, o hissləri yaşaya bir... Yaşaya bilmirsən, sənə tərsə övülərsən. Yalnız qıza seksual baxarsan. Amma onları oxuyandan sonra beyin nasıl sevgi var, filan var. İnsan Məcnun kimi sevə bilər, Kərəm kimi sevə bilər, gedib yana bilər. Belə şeylər indi mən məzür deyə bilərim. Sevgi belə bir şeydir. Düzdür, mən də çox sevmişəm. Yesenin sözü olmasın. Deyir, mən deyir, çox az sevmiyiblər. Təlim orta məhdə oxuyanda bir qızdan xoşun gəlib, bir-birinizi yəni tapısız. Sonra o bir ötəri bir keçib, bir il keçib, o həmən sevgi döyür orta məhdəfdə filan da. Ya, sonra amma gəlir, əsli sevgi çıxır ortalığa da. Ay, bey, bax, əbədi ama... sevgi çıxır ortalığa. Yox, mənə yetərincə qan edici bir açıqlama idi. Mən bu fikirlə razılaşıram, çünki dalğa da, frekans da önəmlidir. Bəzi zaman elektriklənmə də deyiblər. Hər insan öz tərzində. Amma şey maraqlı mənə, bayaq Ağdamlı, Ağcabədli məsələsi var idi. Dediniz ki, bəs Ağdamlılarla məsələ eləmək istəyirlər, mən istəmirdim. Bu Ağcabədlilərin bəziləri nəyə görə Ağdamlı kimi təqdim edirlər öz üzərinə? Birincisi, deyək ki, mən Ağcabədlinin Bayat kəndində doğulmuşam. Bəli, bəli. 10 yaşımda Ağdama köçmüşəm və özümü Ağdamlı sayıram. Niyə? Bunu dəfələrin televiziyada demişəm. Məni qız üstə uşaq vaxtı Ağdamda dövlər, məktəbdə oxuyanda Ağcabədə döyməyiblər. Mənim futbol oynadığım uşaqlar Ağdamlı olublar. Məktəbdə oxuduğum Ağdam məktəbi olub. Mənim dostlarım, filanlarım, hamısı Ağdamda olubdu. Ona görə Ağdam mənə daha doğma gəlib də. Bildinizmi? Bəli, bəli. Amma özümü Ağcabədə yəni, həmişə də. Mənəvi cəhətdən, amma hər şeyi orada yaşadığınıza görə Ağdamlı hesab edirsiniz. Ağdamlı hesab edirəm. Bir də bir söz deyirdim, həmişə mənə seçkilərdə deyirdilər ki, Aqil müəllim, sən mən Ağcabədən deyib söyləndə. Sən özün Ağcabədirsən, ne deyirsən Ağdamlıya? Dedim, Ağdam işğal altındadır, yoxdur. Allah qoysa Ağdam azad olunlar, ondan sonra dəhrəm Ağcabədiliyə. Amma bu dəqiqə Ağdam olmadığını, hamımız Ağdamlıyıq. Təkcə Ağcabədlilər yox, Bərdəlilər də, yardımlılar da, hamı Ağdamlıdır, yaşuşalıdır. Ona görə Ağdamlıyıq. Azad olunur, deyirəm Ağcabədlilər. İndi belə bir sual verim. Əslində bu, ümumiyyə götürəndə Azərbaycanda hər kəsə ünvana biləcək bir sualdır. Çünki Azərbaycanda əsasən oğullar atalarının adı ilə tanınır və yaxud da
bilmem onun adından, onun belə deyim, tanınmasından, nüfuzundan azdan-çoxdan bəhrəmənd olur da. Bəs amma sizin oğlunuz səhvləmsə dövlət yol polisi. Yox, polis işləyir. Bəli, bəli, reisdir. Heç oğlunuzun adından istifadə eləmişsiniz? Məsələn, yolda sizi saxlayırlar, deyirlər ki, cərimə olunacaqsınız. Hər hansı bir qaydanı pozisiyonu. Əvvələ mənim adım, mənim adım oğlumun adından böyükdür. Mənim adım Aqil Abbasdır. Heç mənim üstümdə heç vaxt heç sənət gəzdirməmişəm. Heç sürücülük vəsiqəsi də gəzdirməmişəm. Heç vaxt. Elə saxlayırlar, görürlər mənim, getmişəm Aqil Abbas. Kəmər bağlayırsınız? Bağlayıram onu, mütləq bağlayıram. Əvvəllər, əvvəllər bağlamırdım, amma mütləq bağlayıram kəmər. Qanun budursa, kəməri bağlamaq lazımdır. Özünün təhlükəsizliyin üçün. Çünki həyatı təhlükədə bağlasaq, özümüzü bağlayıram. Bağlayıram. Yəni, amma çox istəyirəm ki, məsələn, bir günləri məclisə girəndə, oğlanlarım adından desinlər ki, Toğrulun Tuncayın atası gəlib. Onu çox istəyirəm. Hər otel üçün məcə bu fəxr olur. Ən böyük fəxr odur. Ən böyük fəxr. Məsələn, mən Ağdamdamız Abbasov, Məhmədin oğlu, Məhəmmədin oğlu kimi tanıyırdılar. Amma sonra atamı da mənim adımdan, Aqilin atası tanıdı. Bu atama şərəf idi, yəni sevinirdi. Gözəl cavab idi. Və yekunda istəyirəm yavaş-yavaş idman bu havası ilə bitirək. Bu Debiazinin də getməyindən xəbərisi var. Millinin axırıncı performansını da bilirsiniz. Nə olur, hara gedir bizim axırımız? Heç hara getmir. Əgər nə qədər Azərbaycana xaricdən məşqisi gətirsələr, nə qədər də pul versələr, Azərbaycanda o futbolu yarada bilməyəcək. Çünki bizim mentaliteti bilmir. Futbolçularımızın əxlaqını bilmir. Xarakterini bilmir. Onlarla dil tapa bilmir. Bu budur. Əvvəla ucuzuruqsa elə Rəşad Sadıqovla ucuzaq, ya Samir Abbasovla, ya Axan Abbasovla, ya Tərlan Əhmədovla. Ucuzuruqsa da. Amma onlar, mənim bir sözüm var, əgər məşqçi komanda ucuzanda ağlamırsa, o məşqisi deyil. İndi Debiyaz gedəcək, yerini indəsən Şenol Günəşi gətirmək istəyirlər. O da... Bəli, var gündəndə var. Mən pis misal çəkərdim, çəkmə. Buyurun, buyurun, çəkin. Yox, yox, biz onu buluruyarıq, həmin sənin yox, səsini düzəldir. Yox, istəmərəm. Hə, istəmərəm. Ya Şenol Günəş də yaşlanıb, qocalıb, neyinəyəcək gəlib Azərbaycanda? Bəs necə düzəltmək olar? Kim düzəldə bilər? Ümidləndiyiniz bir adam var mı ki, hə, filankəsi gətirin o adamı? Ümidləndiyim adamlar var, məşqçilər var. Dedim, adlarını da çəkdim biraz bundan əvvəl. Söhbət bundan gedir ki, məşqçini, deməli Qurban Qurbanovu 5 ili müqavilə bağladılar, sonra biabırçılıq elədilər və onu ecili tamam olmamış komandadan ayırdılar, milli komandadan ayırdılar. İndi məşqçi gəlirsə, ona vaxt verilir. 2 il, 3 il, 4 il səndən heç bir nəticə istəmirik. Sadəcə olaraq? Sadəcə olaraq komandanı toparla. Öz üslubunu yarat. Necə ki, Qurban Çiftə Qarabağa gələndə heç bir şey edə bilmirdi. Vaxt verdilər. 3-4 ildən sonra nəticə hələ də verir, nəticə verir və verəcək də. Yəni, məşqisini Tərlanı neftçidə 3-cü yerə çıxartdı. Az qala yüksək liqadan çıxırdı. O dəqiqə çıxartdılar, göndərdilər, nə bilim, Kəpəzə, oradan da qovdular. Amma Tərlan yaxşı məşqisi daxı. Bir buna vaxt verin də. Bir heç olmasa... Qısa müddətdə yüksək performans gözləyirlər də o problemi. Mümkün deyil. Murad babayı, Murad Musayı biraz göstərdi ilk dəfə gələndə. Görürsə o da göstərə bilmədi. Çünki qabağına nəticə qoymuşdu. Ki, mən üçüncü yer tutacağım. Avropa Liqasına gedəcəm. Gedən kim birinci oyunda duzdur. Yəni, elə şey eləməzdir. Məşqisiyə bir vaxt verməlidirlər. O da komandasını yığmalıdır, seçməlidir. Düz Azərbaycanda yığmaq çətindir. Çünki hər klubda 4-5 yerli futbolçu var. 10 dənə 40 futbol. Bundan 26-sı nə tərz edəcəksən? Bu da çətin məsələdir. Amma indi çempionat daha maraqlıdır bugün Azərbaycan çempionatı. Elə ki, futbol bizlik deyildir. Bizimki davadır, yumruq davasıdır. Güləşdir bizimki. Güləşdir. Güləşdir şahmata. Yox, futbol da olacaq. Futbol da olacaq. Amma bugün Azərbaycan çempionatı Azərbaycan çempionatı çox maraqlı keçir. Çox maraqlı keçir. Məsələn, Araz Naxçıvan sürpriz komandadır. Məsəl üçün. Deyək ki, Zirə ikinci yerdə Davan Qırma gedir Qarabağına. Sumqayıt, Sabir. Üçüncü yerdən, yedinci yerin arasında cəmi 3-4 xalq fərq var. Amma bəlkə deyirəm, bu futbola ayırdığımız məbləğləri, bəlkə elə milyonları, nə bilim, yüz milyonları, uşaq pulu pensiya söhbətinə ayırsaydıq,
Yo, uşaq pulu olsun, amma futbol olmalıdır. Dünyada futbol qədər kütləvi bir oyun yoxdur. Belə bir... Müasir dövrün qladiyatıdır. Mən bir söz deyim. Bir dəfə Qazirmirin mod vaxtı, dəb vaxtı. Deməli, növbə yazılırdılar. Bir akademik növbəyə durmuş, onun növbə onunmuş. Amma götürüb maşını verirlər Anatoli Banişevski. Bu da gedib dava salıb ki, növbə mənimdir, mənim maşınımı niyə verirsiniz Banişevski? Bilirsiniz, Ali Səvədin sədri ona nə deyib? Nə deyib? Deyib ki, Braziliyanın Komünist Partiyasının sədri kimdir, deyib nə bilim. Braziliyanın prezidenti kimdir, deyib nə bilim. Başnazir kimdir, deyib nə bilim. Deyib, Pelin tanıyırsan, deyib, Pelin tanıyır. Deyib, bu da bizim Pelin'dir də. Bildiniz mi? Futbolcu belə bir şöhrətdir bilir ki. Yani futbol çok büyük bir... Bizim futbol oyunlarının, bizim maçların şeffaf geçirdiğine inanırsınız ümumiyyətlə? Ümumiyyətlə, hərdən olur ama indi keçirilirdi. Var, var. Var da bizden heç varlıq eləmir. O da var. Neftçi ilə Turan... Varın üstündə kimlərin varı yok. Neftçi ilə Turan'ın oyunda varı nə qədər səhv oldu ki, mən də məhətdə qaldım. Özü də, hətta dünya futbolunda da var səhv eləyir. Dünya futbolunda. Her yerde var. Ona göre mütləq. Verir, ona göre de amirs var. Senin var yoxunun böyle bir sözü de deyirlər. Ama şeffaflık. Bilirsiniz, futbolda da, futboldan düzeltmek biraz çetindir ama düzelecek. Evvel ahır düzelecek. Bilirsiniz, eğer uşaq futbolu yoktursa, regionlarda futbol yoktursa. Şimdi, bir ara var idi. Manchester United. Şimdi yaradı. O boş şey. Demeli, regionlarda uşaq futbol olmalıdır. Uşaq futbol akademiyası olmalıdır. İndi bir Qəbələdə var deyəsən. Onlar da hazırır futbolçu. Gözəl o bir komandanın pulu çoxdur, verir, götürür, qaçırdır. Qəbələdən götürür, çıxır. Yəni futbol akademiyaları olmalıdır uşaq futbollarının. Gedib muğam oxuyanların izi gedib axtarıb tapıb gətirib muğam festivalı keçirirlər. İdman Nazirliyi, Affa, şəhər bə şəhər düşüb həmən o istedadları tapmalıdır. Bu affa istifa deyənlərə qatılırsınız, yoxsa onlar yalan deyir? Yox, affa əslində affa istifa verməlidir. Verməlidir. Mənim fikrimcə affa da köhnəlidir. Affa düz cavandılar amma, hamısı. Amma heç nə dəyişmir. Heç nə beyin olaraq köhnəlidir. Heç nə, ömrümü oxuyuram ki, affa yazıblar ki, affa Ehtiram Quleyevi Turan Tovuzun dəyər prezidentini nüfuzdan salır. Mən də yazdım ki, affanın özünün nüfuzu qalıb ki, ikimizdən nüfuzdan salır. Ha, bildiniz mi? Ama ne uşaq futbolu xüsusən. İndi region futbolları inkişaf elətdirilər. Birinci liqa, ikinci liqa yaradıblar. Ama onlara futbolcu kim verməlidir? Kətlər verməlidir. Məsələn, elementar bir söz deyim. Aha, buyur. Rekomlaşdırıq yavaş-yavaş. Vaxt ilə Ağdamda. Görün neçə çempionat keçirilirdi. Bir rayon çempionatı. Kəntlər arasında bir kolxozlar arasında bir, çünkü bir kolxozda 4-5 kent birleşirdi. Sonra məktəblər arasında bir çempionat keçirilirdi. Sonra JEK məhlələr arasında çempionat keçirilirdi. Məktəblər arasında yuxarı yaşlar bir çempionat keçirilirdi. Aşağı yaşlar bir. Bütün günü futbol vardı. Ona göre de daha yaxşı. İndi gəlin görək Ağdamda, bugün Ağdamda futbol oynamaq oynayırlar. Futbol. Ona göre... Xankəndi stadion oynadı. Xankəndi stadionu futbol oyun üçündür. Öyle stadion nədir? Gerek futbolu dedim ki, məktəblərdə yaşlar. Belki orada girişələ bilərlər. Yəni, diqqət ayırlar da. Ola bilər ki, orada yeni bir komanda yaradılsın. Hətta bununla bağlı müzakirələr gelir. Yeni bir komanda yarattın, adını da koydun Xankəndi. Oldu, deyək, Kəpəzin tayı ya. Deyirsin, yəni başında adam yoxsa, müəllim yoxsa faydası yok. Bak, bir de onun yetişmək lazımdır. Xankəndi hələ işin yaşamır. Orada futbolu kim yetişdirəcək? Hələ bir onun kim yaşayacaq? Hələ bir o alt kat olmalıdır. Alt katdan yetişməlidir futbolcu. Məsələn, Ukraynada futbol məktəbləri var. Bizdə yoxdur təəssüf. Yani, futbol məktəbləri. Bizdə vaxt da qalmır. Yox, futbol məktəbləri var. O futbol məktəblərində tutalım kapıçı, müdafiəçi hərəsindən bir 30-40-50 uşaq götürürlər. Onun içindən iki dənəsi çıxır. İki kapıçı, iki müdafiəçi, iki hücumçu hər il. Bu da gəlir futbola. Yəni bizdə belə bir məktəblər yoxdur. Bizdə yaxşı rüşvət
Şey, yok, futbolda rüşvete. Keçmir ha? Ha, yok, rüşvet. Ola bilir meydana çıkartırsan, ha, ola bilir meydana. Ama oyun oynayacak, bir oyun oynayacak, bir tefru oynayacak, pul da batacak. Bence yani, bu her şeyde belirli. Yani rüşvet, ki, futbolda, idmanda rüşvet yetişiyle gidip çıkabilmez. Mesela sen git rüşvet ver, sen aparsın bedende karate bedende, karate meydana koysunlar, koltuklardan, çempiyonata salsınlar, birinci oyunda kimse bir yumruk koyacak. O pul da batacak özün. Yani, olmasa hayalımızda da. Ya, yani umumiyetçe, umumiyetçe yani derim ki idmanda rüşvet hiç yoktur. O başka rüşvet var. O hariçten futbolcu getiren de menizerler babat pul kırırlar. Yaxşı şahmatımız var. Hiç olmasa onunla ilk sıralar deyik. Yok şahmatımız ya. Azerbaycan'da şahmatta. Kadınlar üzere mükemmel bir. Şahmatta Ulu Önder Heydar Elevi'nin bağlı. O hakimiyete gelenden sonra Azerbaycan'da şahmat inkişaf eledi. Her bir rayonda, her bir kette, her bir rayonda şahmat meydana getirdiler. Her yerde yarışlar geçirdiler. Bildiniz mi? O bu başladı şah bu yine var. Yani yeniden bu mektebin dirçelmesine ihtiyaç. Şahmat meydana yeniden. Yani. İlham Aliyev de muhterem prezident de bütün rayonlarda şahmat kentler deki merkezdeki hamısında şahmat meydanı var. Hamısında. Hava kesin. Benzer şeyleri futbol için. Lezzetle ne? Şimdi bunu futbola da elemek lazım da eleseler. Teşekkür ederim Agil Bey. Ben size teşekkür ederim. Yani bence yeterince uğurlu müsahibiydi. Vallahi onu ben bilmem. Sizin fikriniz bana maraklıydı. Yakışıydı mı? Beğendim. Yok senden sohbet etmek maraklıydı. Teşekkür ederim. İzleyiciler de görürsen maraklıydı mı? Onların hansı sualları var? Olabilir deyin de. Deyirler ki, bak filan məqamda Agil Bey'in cevabları bizi qan eləmədi. Yoxdur, beğendik. Hansı fikirleriniz varsa onları şərhlər bölməsində qeyd etməyi unutmayın. Qonağımız Azərbaycanın deputatı, milletvekili Agil Abbas idi. Ama her şeyden evvel yazışı Agil Abbas'ı. Çünkü biz onu cemiyet olarak daha çok yazışı kimi tanıyırıq. Ve o özü de bunu böyle istiyor. Növbəti buraxışıda kimlerle müzakirəməyimizi istiyorsunuz? Ümumiyyətlə, fikirleriniz nelerdir? Hamısını yazın, oxuyacağım mütləq. Özünüzden müqayyət olun. Hələlik.